Ümumdünya Səhiyyə Təşkilatı COVID-19 peyvəndinə qoşulmaq üçün ölkələrə vaxt verib. Bunu Üstün Baş Direktorı Tedros Adhanom Ghebreyesus açıqlayıb. Üstün Baş Direktor bildirib ki, COVID-19 peyvəndi üçün yaradılan COVAX platformasına qoşulmaq istəyən ölkələr avqustun 31-inə qədər müraciət edə bilərlər. Ölkələr COVID-19 peyvəndi yaratmaq üçün koordinasiyalı şəkildə çalışmalıdırlar. Birlikdə işləsək vaksinlər ən qısa müddətdə bütün ölkələrə çatdırıla bilər. Ölkələrin COVAX-a qoşulmaq üçün müraciət tarixi 31 avqust və 18 sentyabrda təsdiqlənməlidir. Müraciət haqqını oktyobrun 9-unda ödəməlidirlər. Xatırladaq ki, Covax platformasına 172 ölkə qoşulub.